Dünya bütün problemləri ilə qısadır, qurtarıb gedəcək. Dərd eləmə, oyundur hər şey. Üçüncüsü nədir? Udmaq var, azart var. İcazə verin bu sözdən istifadə edeyim. Həyatda o udmaq var, udmaq şövqü var və insan buna meyillidir. Və oyun tərəfi də rəqib deyil, azarkeşdir. Allah deyir, sən bir dənə bil ki, məndən oynayırsan. Mən oyunu sənin xeyrinə yönləndirəcəm. Hər şey sənin xeyrinə istiqamətləndirəcəm. Heç nə narahat olma, girmə içinə, biraz kənardan bax. Ləzzətlə keç o labirintləri, o yolları, keç, mən də əlindən tutacam. İlişib dayananda deyəcəm, işarə ilə deyəcəm ki, elə rəqib görmüsünüz ki, adama deyə, bu yandan keç. Bu rəqib deyil axı, bu sənin öz məşqçindir. Sənə işarə ilə fısıldayacam ki, oradan yol var, keç. Sən keçəcəksən, yenə bir mane atacam qabağa, yenə özüm çıxış yolu göstərəcəm.